Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir həyət evi çəkiş təqdim edirik. Xırdalan dairəsinə yaxındır. 1-2 maşın yerləşən həyəti var. 2 mərtəbəli, 4 otaqlıdır. Xırdalan dairəsində yerləşir. Yerdən 5-6 daş kürsülüdür. Belə bir həyət yan sahəsi var. Keçək evin içərisinə. Birinci mərtəbədə yerləşir bir mətbəx, bir sanitar qovşağı, bir qonaq otağı. Burada belə bir mətbəxi var. Sanitar qovşağıdır. Burada isə belə bir qonaq otağı var. İkinci mərtəbədə isə 3 yataq otağı və əlavə bir sanitar qovşağı var. İkinci mərtəbənin sanitar qovşağıdır. Burada belə bir yataq otağı var. Burada bir başka yatak otağı var. Burada ise bir başka yatak otağı var. Yatak otağından balkona çıkış da var. Bu evin qiyməti 68 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bugünə bu qədər, sağ olun.